əlifbası anadır. Ana. Bu sərt həqiqəti qoy bilsin hər kəs. Bir ana 100 övlad verər cahana. 100 övlad bir ana çəkəni çəkməz. Atalar evlərdə tək qoyub bizi, cəbhəyə gedəndə qəmlə dolmuşuq. Analar çəkiblər dərslərimizi, qadın zəhməti ilə kişi olmuşuq. Dünyada 5 yaşlı qitəmiz ki var, bilin, 5 barmaqlı ana əlidir. Bütün millətlərin bayraqlarında ana şəkilləri çəkilməlidir. Analar günəşdən aydan qəlbidir. Silərlər cahandan kədəri, yası. Dünyanın paytaxtı ana qəlbidir. Dünyanın ilk himni ana laylası. Anasız olmasın ömrü heç kəsi. Günəş tək nur səpir eşqi cahana. Everest zirvəsi qoy inciməsin. Dünyada ən uca zirvədir ana. Qurban olum o qaranlı dünyana. Qurban olum o qaranlı dünyana. Darıxıram məni dal yanına. Bircə günlük qonaq etməz zarına. Bircə günlük qonaq etməz zarına. Deyirlər ki, orada hər an gecədir nigar anam. Gören anam necədir balam, aman ay aman aman aman. Sarılım sənə. Şahid olum bircə günlük gecənə. Ana canana qurbanam sənə. Ay evlatlar, ay evlatlar, bilin ana qədrini. Əyməyin siz onun heç vaxt qəddini. Qoxlayın doyunca gözəl ətrini. Ana müqəddəsə axmaq olarmı? Görəsən anadan doymaq olarmı? Çəkməyin siz imtahana ananı. Gecə, gündüz sizə layla çalanı. Pərvanə tək odunuza yananı. Heç yandan çarıb axmaq olarmı? Görəsən anadan doymaq olarmı? O nəldir? Gövhərdir, yoxdur qiyməti. Anadır bəxş edən bizə şöhrəti. Anasız analar çəkir zilləti. Anaslarca çatmaq olarmı? Görəsən, anadan doymaq olarmı? Ürəyim sıxılır hər an, hər saat. Həsrətin heç məni ayana bura.
uzaq mı rahat? Sənin üçün oluram ayana, canana, yamanlara hayat. Sənin üçün oluram ayana, yamanlara hayat. Gəlmirsən yuxuma neçə gecə? Anasızlar, kalanlar anasızlar.